Fərqinə varsaq, pis mahnı, pis musiqi yoxdur. Əslində, pis ifaçı var. Düşə biləcəyin yükün qədərin bilməlisən. Qısası, hər bir ifaçı bilməlidir ki, nəyi ifa edə bilər, nəyi yox. Mən Qacarın təqdimatında axşama doğru elə doğruların sorağındadır. Axşamınız xeyirli olsun, hörmətli televiziya tamaşaçıları. Hamınızı xoş gördük axşama doğru proqramında. Şirvan Aşıq Məktəbinin mən yaradıcı sənətkarlarından olan Aşıq Şakirin həm mahir muğam bilicisi, həm aşıq mahnılarını gözəl bilən və ikisini bir yerdə sintez eləyən, özünə məxsus bir yol açan mən Aşıq Şakirdən danışacağım bugün. Elə bu axşam istərdim ki, vaxt itirmədən böyük məmnuniyyətlə dəyərli qonaqlarımı sizlərə təqdim edim. Aşıq xanəndə Əvəzxan Xankişiyev və əlbəttə ki, hamımızın gözəl tanıdığımız Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Aşıq Sənəti Kafedrasının müdürü, sənətşünaslıq üzrə fəlsəfə doktoru, dosent Aşıq Əhliman Şirvanlı salam deyirəm. Və gənc olmasına baxmayaraq, gözəl ifası ilə sevilən, seçilən mən Cavanşir Kərimovu, Cavanşir yardımlığını bu verişimizdə xoş gördük deyirəm. Əlbəttə ki, bir daha istərdim ki, mənim dəyərli dostum, qardaşım, öz ifası ilə sevilib, seçilən Teymur Gözəlovu salamlayayım. İstərdik ki, elə onun həm birinci, həm də sonuncu tələbəsi kimi sizin dilinizdən işləyə, elə tamaşaçılarımız üçün də maraqlı olar Aşıq Şakir haqqında. Qacar, əvvələ təşəkkür edirəm müdiriyyəti üzə ki, belə bir gözəl aşığı yada salmışsınız. Onun haqqında belə bir veriş təşkil eləmişsiniz. Çox sağ olun. İkincisi, mən efirdə həmişə sizin o anons verdiyiniz anonsa baxırdım, Qacar. Deyirdim, görəsən, mən də bu verişdə iştirak eləyə bilərəmmi? Bilirsiniz, atalan bir məsələsi vardır. Görkən kəndə nə baxmaq, görkən də kəndə ona nə baxmaq, nə ehtiyacı var tərifə. Bir var verişi, valla heç kimin xətrinə dəyməsin, mən söhbət eləyirəm, heç kimin xətrinə dəyməsin. Kimsə aparır verişi, onu sənətdən bir elə, sənəti bir elə bilmir. Amma yaxşı danışıq qabiliyyəti var, aparıcı qabiliyyəti var. Amma sizdə üstünlük ondadır ki, siz gözəl özünüz, gözəl xanəndəsiniz. Və böyük sənətkarımız Əlbaba Məmmədovun, mən eşitdiyimə görə, bildiyimə görə onun tələbəsi olmuşsunuz. Gözəl də xanəndəsiniz və sənəti gözəl də başa düşürsünüz. Ona görə, maşallah, bir-birindən gözəl sənətkarları bura yığmışsınız. Allah sənə sağ eləsin. Yenə də sizə təşəkkür edirəm. Mən Şakirə 68-ci ildə qoşulmuşam. O vaxtı cavan uşaq idim. 68-70-ci illərdə bir yerdə olmuşuq. Sənətdə, toyxanalarda. Sonra ondan ayrıldıq. Çox hevsənləm ki, tez ayrıldım. Gəli hələ bir neçə ilə oyuna gedərdim. Yəni o vaxtı Şakir özü də mədirdi ki, aşıq çıx, Əvəzxan. Paltarı da Allahım, saz da alı verirəm, öz toylarımdan da sənə verirəm. Amma o dövrdə ki, mən artıq rəhmət Şakirdən ayrılırdım, onda aşıq sənəti biraz səviyyəcə düşmüşdü aşağı. Xanəndələrə çox böyük üstünlük verirdilər. Məsələn, Şakirin özə deyirdilər ki, ayağa durma, otur oxu. Ona görə də mən xanəndə çıxdım. Xanəndəri gələdim. Mən ona çox minnətdaram ki, o vaxtı mən, o kişi məni yanına götürdü, məni öyrətdi. Şakir haqqında çox danışmaq olar, ancaq vaxtımız azdır. Ona görə qısa danışmaq istəyirəm ki, Şakir elə bir ilahi bir aşıq idi ki, hələ Əhliman da müəllim mənim sözümü təsdiqləyər. Nə ondan qabaq, nə ondan sonra o səviyyədə aşıq gəlməyib. Maşallah, bir-birindən gözəl aşıqlarımız olub. Adlarını çəksəm gərək, sonra elə aşıq var ki, incəyər məndən deyər ki, mənim adımı çəkmədi. Onda ilahidir, ilahi bir vergidir o Şakirdə. Allah Tala ona həm sənət vermişdi, həm boybuxun vermişdi, həm gözəllik vermişdi, həm qabiliyyət vermişdi. Hər şey Allah-u Teala ona vermişdi. Allah-u Teala ondan heç də əsirgəməmişdi.
çok büyük sənətkar idi. Ona teşekkür ederim ki, o da o vaxtı məni götürüb örgədib və sizə də teşekkür ederim ki, onu bir işıqlandırırsınız.
seni. Kızıl kitaplarda görmem sen amur ya. Əvəz xan müəllim, nə xoş sizə ki, belə bir ustaddan dərs almışsınız. Əlbəttə ki, mən özümə də çox xoş deyirəm ki, mən Əlbaba müəllim kimi bir dahidən, bir canlı kalifeydən mən dərs almışam. Bugün onun ad günüdür, elə buradan təbrik eləyirik. Və istərdim ki, doğrudan da sizi kimi söz xirdarlarının yanında biraz danışmaq mənim üçün çətindir. Onu da demək istəyirəm ki, hörmətli televiziya tamaşaçıları, Aşıq Şakir həm yaradıcı aşıq idi, həm ifaçı aşıq idi. Mən bu günlərim onun timsalında Əhliman müəllimi görürəm. Əhliman müəllimin bir çox mahnıları var ki, Əvəzxan müəllim, toylarda dillər əzbəridir. Mən bir daha Əhliman müəllimin öz dilindən eşitmək istəyirəm Aşıq Şakir haqqında. Allahın xoş günü gəldi dünyaya, baxanda deyirdi nur idi Şakir. Oturuşu, duruşu, sözü, söhbəti, Ağzından çıxanlar dür idi Şakir. Neçə illər gəzdim, neçə el açdım, neçə dağlar keçdim, dağlardan açdım, Borçalıda kamandardan soruşdum, dedim möcüzə idi, sir idi Şakir. Qılınç qılınç deyil girəndə qına, taxıl dəyirmanda çevrilir una, qardaş sənətkarı meydanda sınına, meydana girəndə şir idi Şakir. Əhlimanam keçdim Şakir izindən, İnciyən görmədim onun sözündən, İnsanı tanıyıb baxıb üzündən, Qəlbindən keçəni bilirdi Şakir. Deyir, yaranar, göndər ginən yaranar, Şakir kimi ustadlar, əsrdə bir yaranar. Böyük xanəndəmiz Əlbaba müəllimdən söhbət düşdü. Əlbaba müəllim Şakir haqqında danışanda körəlir həmişə. Onun bir gözəl sözü var, Əvəzxan deyir ki, Şakir anasının bətnində konservatoriyanı qutarıb düşübdü yerə. Böyük sözü bu. Aşıq Şakirin həmişə bu Abşeron kətləri sözün, söhbətin, musiqinin zərgərləridirlər. Nardaranda bir dəfə Şakir haqqında rəhmətli Ağalar Mirzə Azərbaycan televiziyasında işləyirdi. Deyə Aşıq Əhliman, gedərik Kürdəmirə Şakir haqqında verilik çəkməyə. Dedim, ora uzaqdır. Nardarana gedək. Nardaran söz xəzinəsidir, musiqi xəzinəsidir olar. Neysə gəldik ora, Hacı Hadı adında Allah rəhmət eləsin, bir dostum var idi mənim orada. Onun evində məclis quruldu. Hacı Abbas, Hacı Fikrət, Hacı Nərman, Hacı Ağabağır ki, Şakirdən ki başladılar danışmağa, and olsun Allaha, Hacı Abbas həm də şair idi. Şakirdən danışanda gözlərin yaşı sel kimi axırdı, Şakir kimi sənətkar. Mən deyə görməmişəm. Elə bir sənətkar. 90 il bundan əvvəl Aşıq Şakirin oxuduğu mahnılar Bu gündə oxunur. Özə xanəndələr də, müğənnilər də, aşıqlar da, hamısı oxuyurlar. Şakir boylana-boylana mahnısını oxuyub. Mən o mahnıya həmişə qulaq asanda ağlamışam. Həmişə. Şirvan şikəssəsini oxuyanda yol gedə-gedə diyandırıb qulaq asıram. Körəlləm. Və Şakirin O boylana-boylana mahnısından sonrasına mən də bir boylana-boylana şeir yazdım ki, pəncərədən günəş kimi baxır boylana-boylana, canımı eşqin oduna yaxır boylana-boylana. Elə icazə versiz o mahnını oxuyaram. Bahır boylana boylana canımı eşkin oduna
boylana, yahır boylana, boylana, a boylana, ya boylana, ya boylana, ya. Her dünya dedir bizleri, her dünya dedir bizleri, baldan şirindi sözleri, baldan şirindi sözleri. Sensiz, daha istemirem könlümü sensiz. Bakıp bir yaneler haraba göre yaydadı bir yeladı. Dağlarda şişkin mi var, duman mı şişkin mi var? Böyle ben sevim yar sevmesin, bundan da pişkin mi var? Aman aydadı bir yeladı. Əhliman müəllim, çox sağ olun, sizə dərin təşəkkürümü bildirəm. İstərdim ki, elə söhbətimizin davamın mənim yaxın dostum, qardaşım neçə illərdir mənlə dostluq eləyir, Teymur Gözəlov. Ona da deyəndə ki, Aşıq Şakirdən çəkəcəyik, dedi qonaqlarınız kim olacaq, dedim Əhliman müəllim, Əvəzxan müəllim və Cavanşir qardaşımız. Dedi, vallahi mən onların yanında mən nə danışacağım, nə oxuyacağım. Mən istərdim ki, elə Teymur qardaşımızın da fikrini öyrənək. Çox sağ olun Qacar müəllim, mən bu verilişə dəvət etdiyi üçün. Mən bir daha sizləri salamlayıram. Efir qarşısında bizi izləyən bütün tamaşaçılar, dinləyiciləri salamlayıram. Valla, bugün mənə çətin olsa da, mən bu cür sənətkarları, Əvəzxan müəllimi, gözəl sənətkar ustadımız, Əhliman müəllimi salamlayıram bir daha. Fəxr edirəm ki, mən belə bir məclisi sizin kimi sənətkarlarla bölüşürəm. Mən Aşıq, mən deyərdim ki, Azərbaycanın ədəbiyyatının, şifayət ədəbiyyatının bir qoludur. Eləcə də, məsələn, indiki gənclərimizdə, indiki nəsildə sən deyirlər ki, atalar sözü. Mən elə gəl ki, bu atalar sözü ilə aşıqların sözləri olub ki, indi də bizim üçün bir örnəkdir. Eləcə də Aşıq Şakir, Allahına qəni-qəni rəhmət eləsin, qoyub getdiyi bu iz biz savanlar üçün də gözəl bir yoldur.
Teymur, çok sağ ol. Size de dərin teşekkürümüzü bildiririk. İstərdik elə büyük məmnuniyyətlə növbəti sualımızı Cavanşir kardeşimize səsləndirək. Ondan sonra keçək ifalara akşama doğru programında. Cavanşir, bir gənc okuyan kimi, gənc istedadlı müğənni kimi istərdik sizin fikrinizi öyrənək. Aşıq Şakir yaradıcılığına sizdə həvəs nə vaxtdan oyanıb, hansı mahnılarına dönə-dönə qulaq asırsan, bax bu haqda istərdik elə axşama doğru programında eşidək. Buyurun. Salam, axşamınız xeyir olsun, əziz və dəyərli bizim ustalarımız. Salamlayıram ekran qarşısında oturub bizi dinləyən tamaşaçılarımızı və üzümü tutub sizə deyirəm, Qasır müəllim, çox sağ olun, var olun. Bizi bu gözəl gündə elə bir ustad sənətkarımızın yaradıcılığı gecəsinə elə bir sənətkarlarla bizi dəvət etmişsiniz. Bu bizim üçün həm çətin, həm ağır, həm də ağır olduğu qədər də qürurludur. Bugün Aşıq Şakir yaradıcılığıdır. Aşıq Şakir haqqında ustadlarımız danışdı. Bizim danışılmağımız, mən belə bilirəm, yəni artıq olar. Çünki onu görüblər. Ən əsası, Əvəzxan müəllim onun tələbəsi olub. Əhman müəllim onu görüb. Aşıq Şakir belə bir sənətkar olub ki, bizim yəni şair desən şairliyi olub, bəstəkar desən bəstəkarlığı olub, aşıqlığı olub və ona mərhum sənətkarımız, xanəndəmiz Seyid Şunuski ona aşıqların xanəndəsi adını verib. Yəni bu ada layiq olub bu. Aşıq Şakirin yaradıcılığı çoxdur, danışdıqca qurtarmaz və onun elə bir mahnısı olmaz ki, onu kimsə o mahnını bəyənməsin, onu ifa etməsin el şənliklərində. Bir oxuyacağım mən, nə gözəldir bizim səhər. Aşıq Şakirin öz yaradıcılığıdır. Yəni elə bir mahnı, onun Şirvan şikəsəsi, yəni üzr istəyirəm, dönə-dönə üzr istəyirəm ustadlarımızdan. Bu Şirvan şikəsəsi elə bir oxuyub ki, yəni onu ikinci də elə onu kimi nə qədər oxuyasan, nə qədər oxuyasan onu o cür ifa etmək çətin olar yəqin ki. Mən arzum odur ki, bütün bu gənclər bu Aşıq Şakirin etdiyi ifaları olduğu kimi geriyə ötürsün. Ona başqa bir nəsə bir qoşu qoşulmasın. Usta necə görür ustadlarımızdan gələcək nəsilə ilə çatsın. Çox sağ olun, minnətdaram sizə, bir daha təşəkkür edirəm. Sultanlar seher seher, ne güzeldir bizim seher. Əhliman müəllim, əlbəttə ki,
Mən özümü sizə tuturam, Əvəzxan müəllim, Cavanşir qardaşım, Temu qardaşım. Bizim fikrimiz, məhz fikrimiz budur ki, külüngü bir yerə vuraq, cavanların zövqünü dəyişək. Cavanlar görsünlər, bilsinlər ki, yaşlı nəsil bilir, orta nəsil bilir. Qoy cavanlarımız görsünlər ki, belə dahilərimiz olub. Belə sənətkarlarımız olub. Fikrimiz də, verilişimizin niyyəti də budur, Əhliman müəllim ki, belə kalifiyelərimizi üzə çıxardıq. Nə tər üzə çıxardıq? Bunlar həmişə üzdədilər. Sadəcə olaraq xalqımızın yaddaşını bir daha salmaq istəyirik ki, belə sənətkarlar heç vaxt unutmaq olmaz. Mən böyük məmnuniyyətlə bir daha üzümü Əvəzxan müəllimə tutmaq istəyirəm. Əvəzxan müəllimin ifasında onun bir çox mahnıları əvəz olunmaz dərəcədə ifa olunubdur. Həmçinin də Şirvan şikəstəsi. Mən dönə-dönə qulaq atmışam Əvəzxan müəllim ifasında Şirvan şikəstəsini. Doğrudan da hiss olunur ki, bu Aşıq Şakirin tələbəsidir. Yəni o çalarlar hiss olunur. Mən o bulaqdan su içib. O bulaqdan su içib. Bəli. Mən istərdim ki, Əvəzxan müəllimin sözü var. İstərdik yenə də fikrini öyrənək. Qarcar, mən bayaq qeyd elədim ki, gözəl aparıcılarımız var. Gözəl də veriş aparırlar, amma onlar məndən inciməsin. Əksəriyyəti nə muğam bilir, bəlkə də biraz bilir. Nə də musiqini bilə bilmir, bəlkə də bilir. Amma sizin üstünlüyünüz ondadır ki, siz gözəl xanəndəsiniz, gözəl. Və mən sizi dəfələrlə eşitmişəm, o sizin aşıq mahnınız var. O qədər gözəl oxuyursunuz ki, adam inanmır ki, bunu xanəndə oxuyur. Çünki məsələn, bax, Şakir böyük sənətkar olub. Allah qəni-qəni ona rəhmət eləsin. O boylana-boylananda tüm çağırgət təşkil oxuyub. Məsələn, azad bir qız girib baqa, azad bir qız girib baqa, gəzir boylana-boylana, gəzir boylana-boylana. Məsələn, ikinci sətirdə onu soruşur. Alıb kitabı əlinə, baxır hər bir sətirinə, baxır hər bir sətirinə. Bəstəlgərdi. İki beş gün bula qılan, gəzir məclis sonra qılan, aydada dey. Bu da müxalif. Bir dənə qalır Mənsuriyə. Yəni, bu nağıl da danışanda senar qururdu. Gözəl bayaq Əhliman müəllim qeyd elədi, gözəl aşıq idi. Allah ona qəni-qəni rəhmət eləsin. Yedə sizə təşəkkürümü bildirirəm ki, belə bir gözəl sənətkarı yada salırsınız.
Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Açıq Sənət Kafedrasında proqramlar yazmışıq biz. Gəldi kəndimiz mahnısına çıxdıq. Professor gözəl insan Məhərrəm Qasımlı dedi ki, bu mahnının adını qoymaq lazımdır, Şakir gözəlləməsi. Elə də yazıldı proqrama. Şakir gözəlləməsi. Şakir böyük sənətkar idi. Tarixdə izi qalan sənətkar idi. Nə qədər mən varam, Şakir də olmasa, Şirvan şəstəsi hələlik bunu xalq da deyir, el də deyir, Əhliman müəllim özü də təsdiqləyir ki, Şakirdən sonra Şirvan şəstəsini mən oxumuşam və oxuyuram da, indi artıq yaşlanıram. Fikirləşirdim ki, görəsən məndən sonra kim oxuyacaq bunu?
şəxsləri, şəxsə gedir. Amma hal-hazırda onun nəvəsi var, Aşıq Babək. Gözəl də aşıq olacaq və gözəl də Şirvan şəxsəsi oxuyur. Yəni hələ Şirvan şəxsəsi yaşayır, bundan sonra da yaşayacaq. Onun bir sözü vardı. O həmişə deyərdi ki, atalar çalıb oxuyan deyib. Oxuyub çalan yox, çalıb oxuyan. Gərək çalan yaxşı çalsın ki, oxuyan da oxusun. Bugün mən burada oxudum. Mənim oxumağımın 50%-in səbəbkarı o sizin saz çalan Firdosi idi. Mənə toylarda çox olub. Gözəl sənətkardı. Sizə də təşəkkür edirəm ki, elə bir sənətkarları yığmışsınız bura. Mən bir daha dərin təşəkkürümü bildirirəm qonaqlarıma. Hər birinə ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm. Nülüfər Şadlıq Sarayının rəhbərliyi Həzi Tapdıq müəllimə dərin təşəkkürümü bildirirəm. Çox sağ olsun bu cür şəraiti bizlərə yaratdığı üçün. Bəli, Axşama Doğru Ansamblının bədi rəhbəri, bizləri müşayiət eləyən Firdosi müəllimə çox sağ olun deyirəm. Dəyərli tamaşaçılarımız, həmişə olduğu kimi verişimizin yekununa gəlib çatdıq. Gələn həftələrdə görüşmək ümidi ilə sizlərdən ayrılırıq. Çox sağ olun, gələn görüşlərə kimi. Layla çalan, layla çalan.
Fərqinə varsaq, pis mahnı, pis musiqi yoxdur. Əslində, pis ifası var. Düşə biləcəyin yükün qədərin bilməlisən. Qısası, hər bir ifası bilməlidir ki, nəyi ifa edə bilər, nəyi yox. Mən Qacarın təqdimatında, axşama doğru elə doğruların sorağındadır.